أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم ولا ياتونك بمثل الا جئناك بالحق واحسن تفسيرا الذين يحشرون على وجوههم الى جهنم اولئك شر مكانا واضل سبيلا <applause> ولقد اتينا موسى الكتاب وجعلنا فقلنا اذهبا إلى القوم الذين كذبوا بآياتنا فدمرناهم تدريبا وقوم نوح لما كذبوا الرسل اغرقناهم وجعلناهم للناس ايه وأعتدنا للظالمين عذابا أليما وعاد وثمود أصحاب الرس وقرونا بين ذلك كثيرا وكلا ضربنا له الأمثال وكلا ضربنا له الأمثال ولقد أتوا على القرية التي انقرت مطرزا أفلم يكونوا يرونها بل كانوا لا يرجون نشوراً اذا راوك ان يتخذونك الا هزوا اهذا الذي بعث الله رسولا إِنْ كَادَ لِيُضِلُّنَا عَنْ آلِهَتِنَا لو وسوف يعلمون حين يرون العذاب من اضل سبيلا واذا راوك اياد يتخذونك إلا هزوا أهذا الذي بعث الله رسولا إن كاد ليضلنا عن عذاب من أضل سبيلا أرأيت من اتخذ الم تر الى ربك كيف مد الظل ولو شاء لجعله ساكنا ثم جعلنا الشمس عليه دليلا ثم قبضناه إلينا قبضا يسيرا وهو الذي جعل لكم الليل لباسا سباتا وجعل الدهار نشورا صدق الله العليم صل وسلم وزد وبارك على رسول الله وآله الأطهار على رسول الله وآله الأطهار اللهم صل على محمد وآل محمد qəbllərimizin Quranla şıxlanmasına Quran vasitəsilə zülmətdən nura çıxmağımıza Quran vasitəsində hidayət tapmağımıza oxuduğumuz Qurana əməl etməkdə müvəffəq olmamız üçün dəyərli İslam peyğəmbərimizin əzəmətli ruhu haqqında salavat deyək. Allahumma salli ala Muhammad wa ali Muhammad və tarımızın uğrunda canlarından kesmiş dəyərli şəhidlərimizi yad edəyək. Məqamlarının uca olmasına və qazilərimizin sağlamat olmasına, yaralı olan qazilərə Allahdan şifa və mərhəmmət olması üçün peyğəmbər və əhli-beyi haqqında salavat deyəyim. Allahumma salli ala Muhammad wa ali Muhammad. Deyilə hacımızın edəcəyi gözəl xütbələrin qəlblərimizdə təsilli olmasına, eşitdiklərimizə, bildiklərimizə əməl etməyə müvəffəq olmağımız üçün imamımız Aman ağamızın sağlamat olmasına gözəl bir şəkildə salavat deyəyim. اللهم صل على محمد وال محمد أعوذ بالله من الشيطان الرجيم بسم الله الرحمن الرحيم الحمد لله رب العالمين بارئ الخلائق أجمعين بائس الأنبياء والمرسلين خالق السماوات والأرازين ثم الصلاة والسلام على سيدنا ونبينا ومبلانا أبي القاسم مصطفى محمد صلى الله عليه وآله وسلم va alahittaybaina tahirin almasumin wa la'natullahi ala i'dahihim ajma'in min alana ila yaumi yawmiddin Quran-i Kerimin mantigine gore insanin en buyuk ve tehlikeli dusmani şeytandir. <coughs> Şeytan bir psixoloqdur. İnsanın psixoloji durumunu çox yaxşı bilir. İnsanın zehnini yaxşı oxuya bilir. İnsanın hislərini yaxşı təyin edə bilər. Şeytan çox məharətlə halalın içinə bir haram ata bilər. Düşüncələrimizin içinə bir pətkümanlıq ata bilər bir ümütsüzlük ata bilir. Şeytan məharətlə insanın bəzi bir çox vaxt özü də hiss eləmədən bu şeyləri bacarır eləməyi. Və şeytan əvvəldə təkliflə gələr. Sadəcə insana təklif edir. Bu var, o var. Sonra insan onun təkliflərinə əməl elədikcə yavaş-yavaş şeytan onu əmr eləməyə başlayar. Belə deyilir ki, sənin şeytanla işin olmasa, onun da səndən iş olmayacaq. Bu yanaşma, bu təfəkkür özü kökündən səfdir. Quran deyir, bu səf məntiqdir ümumiyyətlə. Şeytanın yaşama hədəfi elə buna görədir. Cənnətdən qovulandan buna xatir yaşayır ki, insanları aldatsın, insanları azdırsın insanların aqibətini yaxşı yaxşı sonlandırmasın. Quranda bir ayə var, çox qəribə ayələrdəndir. Ki şeytan Allahdan mühlet alandan sonra Allaha öz hədəfini deyir, Allaha öz fikrini deyir. Nə işlə məşğul olacaq, onu təqdimi təyin eləyir və deyir ki mən hansı işlə məşğul olacağam? urulla <gürürlə> atiyannahum min bayni aydihim. Mə məsələ budur ki, gələcəm onları qarşılarından ön tərəfdən, qabaq tərəfdən və min xalfihim və arxalarından, arxadan və an aymanihim, sağ tərəflərindən və an shamailihim və sol tərəflərindən. Yəni hər tərəfli həm qarşıdan hücum eləyəcəm, həm arxadan, həm sağdan, həm soldan. Dörd tərəfdən mən insanları əhatə eləyəcəm. Sənə tərəf gəlmək istəyən insanları mən birtərəfli mübarizə aparmayacağam onlarla. Mübarizə metodum dörd tərəfli olacaq. Yəni hər tərəfdən mən onları əhatə eləyəcəm. Dörd tərəfdən gələrəm. Bu dörd tərəf barəsində müxtəlif fikirlər var. Müxtəlif təfsirlər var. Ki şeytanın qabaqdan gəlməsi bəziləri deyiblər insanın gələcəyini insana yalan təqdim eləyər. Yəni dörd tərəf deyəndə, yəni bu simvolik dörd tərəfdir. Yəni şeytan üzbəz üz durub bizi vəsfəsə eləməz və yaxud sağdan gələrəm od bu o demək deyil ki, sağ tərəfimizdə durar, buradan vəsfəsə eləyər və yaxud arxadan gələrəm arxamızda durar ordan bizə vəsfəsə eləyər. Bu o mənada deyil. Bu tərəflərin özlərinin bir mənaları var. Deyirlər qarşıdan ki deyir qarşıdan gələrəm. Onun bir mənası mümkündür bu olsun ki, yəni insanları sənə tərəf gəlmək istəyən insanları gələcəklərini yalan təqdim edirəm onlara. Yalan göstərərəm onlara. Onların beyinlərini arzularla dolduraram. İnsanın beyninə, zehniyyətinə o qədər müxtəlif çeşidli arzular vəsvəsə elyər, arzularla doldurur ki, insan gələcəyini düz görə bilməz. İnsan gələcəyi barəsində düz düşünə bilməz. İnsan gələcəyi real görməsin. Eləniyaram -el ki, onlar onun həqiqətini görməsinlər. Arzularla və yaxud gələcəklə bağlı onları elə təfəkkür formalaşdıraram ki, onlar o gələcəkdə düz düşünə bilməsinlər. İnsan getdiyi yolun uçurumunu görə bilməz. Bir yol gedir. Gələcəkdə onu nə gözləyir? Onu iblisdir, şeytandır, elə eləyərəm ki, o başa düşməz gələcəkdə onu nə gözləyir. Görürsən, bəzən insan bilir, məsələn, ölüm var. Amma görə görə günah edir. Sanki gələcəkdə başa düşür ölüm var. Amma onun o qədər də belə narahat eləmir bu mövzu. Qəbir var, surğu sual var. Allahın Haq tərəzisi var ki, ordan nə isə qaçmayacaq. Biz insan elə zənn elir ki, burada necə cəmaatı insanları aldata bilirəm, orada da aldadacam. O tərəzədə də bir şeylər keçəcək, belə güman elir bəzən. Amma qarşıdakı təhlükəni insan görə bilmir, başa düşə bilmir. Şeytan qoymur qarşıdan gələn məsələləri anlamağa, dərk etməyə imkan vermir. Həqiqəti gizlədər arzularla. Elə belə bir çay gəlir, indi görüb də hər kəs. Belə sakit bir çay axır, gəlir-gərər, birdən şلالə olur. Görürsən, belə əvvəldə belə çox sakit bir çay gedir, gəlib bir yerə çatandan sonra o anidən belə şلالəyə çevrilir. İnsan gəminin içindədir. Qabaqda şلالəni görmür. Oturub çayın içində, çayda bir gəmi də. Belə sakit gəmi ilə gedir, amma qarşıda şلالənin olduğunu görmür. Yəni qabaqda bir uçurum var. O başa düşmür qabaqda uçurumda. Elə bilər elə yol həmişə belə sakit olacaq, sakit gedəcək. Şeytan insanı gələcəyə ilə bağlı həmin o uçurumları qoymaz görməyə. Elə gələr qarşıdan ki, gələcəyi ona elə göstərər ki, gələcəkdə bu sakit getdiyin yolda qabaqda uçurumun olduğunu qoymaz görəsən. Elə bilərsən həmişə belə sakit gedəcəksən. Həmişə belə həyatın sanki həmişə sənin istədiyin kimi olacaq. İnsan başa düşmür. İblis şeytan qoymur başa düşməyə ki, bu həmişə belə olmur. İnsan süünü şeylərlə öz zehnini doldurur. Bənziləri diblər qabaqdan gəlmək, gələcəy ilə qorxutmaqdır. Batil şeylərlə qorxutmaqdır. İnsanı süünü qorxularla günaha salar bəzən şeytan qabaqdan gəlməyi ilə. Məsələn bunu eləmə gələcəydə belə bir problemin çıxar. Başlayır insanı indiki halını yaşamağa qoymur. Və indi hansı işi görməlisən, indi hansı iş sənin vəzifəndir, bax o vəzifəvi yerinə yetirməyə qoymur. Belə qoymur ki, deyir ki, indi sən bunu eləsən, məsələn, bir müddətdən sonra buna görə bu problem çıxa bilər. Gələcəyənlə qorxudur deyə səni indiki vəzifəndən yayındırır. Arxadan necə gələr? İnsanı Həmşə ümütsüz eləyər şeytan. İnsanı keçmiş işləri ilə narahat eləyər. Keçmiş əməlləri ilə narahat eləyər. Təstəss onun keçmişini yadına salar. Düzdür, insan etdiyi əməlləri yadına salmağı yaxşıdır, amma bu onu ümütsüz eləmək üçün deyil. Bu onu indiki halında daha yaxşı insan olmasına xidmət eləməsi üçündür. Yəni insan keçmişini yada salmamalıdır. Mümkündür keçmişdə səhvləri olub, günahları olub, etməməli olduğu şeylər olub, indi başa düşüb Allah'a qayıdıb, tövbəsini eləyib, peşmançılığını çəkib. Şeytan gələr həmin an onun keçmişdə elədiyi günahları ilə başlayar yenə vəsvəsə eləməyə ki, sən indi tövbə elədin görə nə oldu ki, Sən gör, nə qədər günah eləmisən. Gör nə qədər sənin böyük səhflərin var. Başlayar ondan onu indiki halında ümütsüz eləməyə. Ki sən nə qədər günah eləmisən, sən düzəlməyəcəksən. <coughs> sənin tövbəndən nə olar? Başlayır belə-belə vəsfəsələr eləməyə. Göy indi tövbə elədin, bununla bağışlandın. Bəs gör nə qədər sənin günahların var. Onu ümütsüzləşdirir. Bəyim, peyğəmbər gələndə mömin cəmiyyətə gəlmişdi. Peyğəmbər gələndə hamı müşrik idi, hamı günah içində batırdı, boğulurdu. Peyğəmbər salmanı müşrikin içindən çıxardıb. Onu salman eliyib, Əbu Zəhrə Əbu Zəhr eliyib. İnsan hər an istəsə düzələ bilər. Hür bir anın içində düzəldi, hara getdi, çatdı. İnsanın keçmişi Səbəb deyil ki, indi həqiqəti, haqqı başa düşsə Allaha qovuşa bilməz. Hər an insan haqqı dərk eləsə Allaha qovuşa bilər. Bir çöl Ərəbiyində gəldi peyğəmbərin yanına. Dedi: "Yarəsulullah, mən sənin yanına tez-tez gəlib gedə bilmirəm. Sənin məsələn gəlim möcizələr və qulağasın. İstəyirəm mənə Qurani öyrədəsən." Peyğəmbər də səhabələrindən birinə dedi ki, o get ona quran öyrətdi. O da getdi zindan sonrasından başladı ki, fəmən ya'mal misqala zarratin xeyran yərə. Hər kəs zərrə qədər yaxşılıq eləsə, onu görəcək qarşısında. Hər kəs zərrə qədər də pislik eliyibsə, onu da görəcək qarşısında. İnsanın həqiqəti həmin o əməldədir. İnsan əməliylə, insanın kimliyi əməliyləndir. Deyib bura çatanda ərəb dedi ki, bu oxuduğun Allah kəlamı idi. Dedim, bəli, bu Quran ayəsidir. Dedi da mənə bəsdir. Bundan artığını oxuma. Bu səhabi dedi ki, hələ indi başlamışıq. Quran 114 surədir. Mən ən xırdasından, xırdalarından başlamışam sənə. Bir neçə aya oxumuşam, nə tez dayandın, nə tez yoruldun. Tənbəlliy edirsən, qaçırsan. <laughs> niyə tələssirsən bu qədər? Düdü yo, yo. Mənə bəsdir. Balaca surənin 1-2 ayəsi, də bu qədəri mənə bəsdir. Bu ayə mənə bəsdir. İnsan sözü bir qulağından alıb o birisi qulağından ötürməsə ona elə Quranın bir ayəsi də bəsdir. İnsanın düzəlməsi üçün bir ayə də bəsdir insana. Biz bir ayəni ruhumuza yedizdirə bilsək görərükü bir ayə bizi dəyişir. Gəldi o səhabə peyğəmbərin yanına dedi yarasıla balaca bir surə oxudum buna dedi bəsimdi çıxdı getdi. Peyğəmbər tək tək adamlar üçün bu sözünü buyurdu ki Allah onu dinində fəqih elədi. O məqama çatdı, getdi. Bir çöl ərəbi 5-6 dəqiqəyə gəldi, bir dərəcəyə çatıp ki, peyğəmbər deyir o dinində fəqih oldu. Mədəniyyət görməyib, məscid görməyib, xutbə eşitməyib, gündəlik peyğəmbərin cemaat namazında iştirak eləmir gəlib 5-6 dəqiqə bir dənə ayəni götürüb olub dinində fəqih çıxıb gedib. Sağ tərəfdən necə gələr? Sağ ümumiyyətlə dinin simvoludur. Sağ mənəviyyatın simvoludur. Şeytan din işlərinə də gələr insana. Şeytan deyəndə həmişə ağlımıza bu gəlməsin ki, şeytan yəni gəlib ancaq pisliyi edəcək də bizə pis işlərə bizi əmr eləyəcək. Şeytan sağ tərəfdən deyir gələrəm. Yəni din adı altında, hətta mənəviyyat adı altında gəlib onları vəsvəsə libazlaram. Zahiri görünüşü din, amma batini şeytanın istədiyi bir şey. Bax bu vəziyyətdə insana təqdim eləyir. Müəyyən aməllər olur, müəyyən düşüncələr olur, insanın zehninə gəlir. İnsan elə bilər ki, bu düşüncə dini çox istədiyindəndir, dini müdafiə elədiyindəndir. Amma başa düşmür ki, o iblisin vəsvasəsidir. İnsanı ifrata salar, qoymaz dini düzgün başa düşsün. Xəvaric bu bəlanın, bu bəlayə mürtəkib oldu. Dini Ağıl məxəllində başa düşməyin simvoludur xəvaric. Yəni şeytan görsə ki, dini insanın əlindən ala bilmir, əvvəl buna cəhd eləyər ki, dini insanın əlindən alım. Görsə ki, bunu alınmır, bunu edə bilmir, başlayır dini kobudlaşdırmağa. Elə eləyər ki, insan şeytan istəyən dini əməl eləsin. Bu vəziyyətə salar insana Yanaşmaları, düşüncələri, əməlləri çobudlaşdırar. Bəzi insanlar varı. Məsələn, əmrə bə məruf eləyir, amma qəlb qırır. <laughs> din təbliğ edir, qarşısındakının qəlbini parça-parça edib. Buna bir növ diyin lazımdır ki, yəni din təbliğ etmək yaxşı şeydir, amma qəlb qırmaq da çox böyük bir günahdır. Yəni bunu bu vəziyyətdə etmək lazım deyil. Yəni qarşındakından ümumiyyətlə nə gözləyirsən? Gözləyirsən ki, sənin bu cür təbliğatından sonra sənə sənin dininə və təslim olsun. Dindədirsə də biraz da dindən uzaqlaşacaq. İnsanı belə eləyir. İnsana deyir, əmr və məruf yaxşı şeydir. İnsan ora köklənir. Amma yadından çıxıb ki, əmr və mərufu da hansı formada eləmək lazımdır, o yadından çıxıb, o hissəsində başlayır, özü istədiyi formaya salır o əmr və mərufu. O əmr və məruf xeyir verməlidir. Xeyir verməyin bir qarağa böyük-böyük ziyanlar da verir. Qulağəsən, bir də qulağa asmaq istəmir. İnsan fikir vermir axo hissələrinə. Çünki şeytan mənəviyyat adı, adı ilə də insana gəlir və aldadır. İnsanı bəzən süb namazını şeytan durğuzar. 1-2 ay məsələn durğuzar insanda insanda bir dənə bu təfəkkür yaransın ki, məndə artıq hər şey çox yaxşıdır, çox əladır, çünki süb namazlarım qəzaya getmir. bəzən yazırlar məsələn görsən Ramazan ayı gələndə süp namazını heç yəqs qəzayi verməyəcək. İnsan bəzən özünün də fərq özünün də fərqində olmur ki, yəni bununla nəyin iddiasını eləmək istəyir. Yəni bu il boyu süp namazını qəzayi verməyib, indi kimsə oruca görə ki duracaq, həm də süp namazını qılacaq, qəzayi verməyəcək. Onlara sanki söz atır. Öz aləmində söz atmır amma. Öz aləmində din təbliğ elir. Yəni təbliğ elir ki, süp namazına ancaq Ramazan ayında durmazlar, həmişə dururlar. Amma bunu hansı formada eləyir? Söz atmağı ilə. İnsan söz atmaqla din təbliğ eləməz ki. Yəni elə güman edirsən ki, o sözü görən Ramazan ayından sonra sənin o, o təbliqat formava görə süp namazına durmaq istəyəcək. Və yaxud heç fikirləşmirsən ki, bəlkə də özün elan etmək istəyirsən ki, mən Ancaq Ramazan ayında süb namazı qılanlardan deyiləm. Mən həmişə qılıram. Siz qılmırsınız diye bu sözü sizə atıram. Om insan bu hissələrini görmür. Elə güman elərir ki, bəli, tənqid eləmək lazımdır, tənbeh eləmək lazımdır. Süb namazına dursunlar. Bəli, süb namazını qılmaq lazımdır, durmaq lazımdır, qılmamaq böyük günahdır. Bunlar öz yerində məsələdir. Amma biz bunu deməklə nə nümayiş eləyirik? Və ya hut nə təbliğ eləmək istəyirik? Kimis süb namazına durğuzmaq istəyirik. Bəlkə də elan eləmək istəyirik cəmiat mən süb namazı qılanlardanam. Amma bunu hansı formada eləyirik? Kimisə tənbeh eləməklə ki, sən süb namazı qılmırsan adınla. Özümüzü əslində nümayişə çıxartmışıq. Özümüzü sanki bir muzey kimi çıxmışıq. Muzeyin içində özümüz göstəririk ki, bu muzeydə bir nəfər var. O il boy süb namazı qılandır. O da mənəm. Belə təbliğat olmaz ki. Bir onun təbliğ eləndə də elə eləmək lazımdır ki, insanlar onu sevə sevərə gəl beləsinlər. Şeytan da bəzən görsən insanda bu fikri yaratmaq üçün süpə durğuzar insanı. Ki səndə hər şey əladır, indi başda başqalarına nəsihət eləməyə. Bir dənə bu sözü deyəsən ki, mən düzəlmişəm, mən yaxşıyam. Bir dənə bu zehniyyət insanda yaransın. Yalançı ruhiyyə yaratmaq üçün insana hal gətirər, göz yaşı gətirər, bəzən insan duada ağladar. Bundan ötrü ki, səndə bir dənə bu təfəkkürü yaratsın ki, sənin tövbən qəbul olub. Sən xalis tövbə eləmsən, sən yaxşı tövbə eləmsən. Ona görə bax indi təvəssüldə ağlayırsan, ziyarət Aşurada ağlayırsan. Ağlı, ağlamaq qəlbin paçlığının nişanəsidir. Ağlamaq, yəni qəlb yumşalıb qəlbtəmizdənib ağlamaq gözün kəffarəsidir. Sən ağlayırsansə demək qəlbində bir mənəvi hallar baş verir, belə-belə təfəkkürlən. Bunlar düz sözlərdir əslində. Şeytanu düz sözləri götürüb səf yerdə səf adama istifadə edə bilər. Söhbət bundan gedir. Yəni sağdan gələrəm, belə gələr. Sağdan gəlib deməscə gəlgədə zinaya eləyə, gəlgədə şarab içəy. Sağdan gələr deyər ki, sən ağlayırsan, Sən indi böyük bir mənəviyyat sahibi olmusan. Sən indi ağlamağın, tövbəvin Allah dərəcəhində qəbul olmasının nişanıdır. Səndə bir arxayınlıq yaradar, səndə bir rahatlıq yaradar. Yadından çıxar ki, öz mənəviyyatınla da işləməlisən. Özünə də diqqət etməlisən. Səndə bir hal yaradar ki, sənin, sən sanki qurtulmusan. İndi çalış başqaları da qurtulsun. Səni başqalarının üstünə yönləndirər ki, özünü unudasan. Özün yadından çıxmısan. Qurani-Kərimdə görsə Allah necə danışır? Allah insanı cəmiyyətə qaytarmır, özünə qaytar deyir. Onlar ki, cəməta təbliğ eləyirlər, cəməta nəsihət eləyirlər, özlərini niyə unudublar? Bax, İblisin gördüyü işin prosesin Allah mahiyyətindən danışır. Dünyanı yəni, sən cəməta mənəviyyətdən danışırsan, ondan danışırsan, bundan danışırsan, yaxşıdır bunlar. Özünü niyə unutdun? Bunu, bu bu nəyə baş verdi? Hə bu o yalançı hallarla, süb namazları ilə, gecə namazları ilə, dua, zikr bunlarla iblisin iradəsi ilə elətdirir. Axır səni bu vəziyyətə gətirsin ki, sən mənəvi baxımdan düzəldin. Səndə hər şey əladır. Sən nica tapanlardansansa, sən qurtulmusan. İndi başqaları üçün salırsan. Hətta burada da xeyir niyyət verir zahirən adama. Ki sən indi İndiniyyətində pis deyil axı. İndi nə iş görmək istəyirsən? İndi də mən istəyirəm başqalarının qurtulması üçün çalışım. Bu da yaxşı bir şeydir də, amma məqsəd əslində başqasının qurtulması deyil. Məqsəd sənin özünü, özvə unutdurmaqdır. Özün yadından çıxmasın. İnsanın özünü özünə bəyəndirmək istəyi. Mənəvi vasitələrlə gəlir. Məsələn, elm yaxşı şeydir. Tövsiyə olunub, oxuyun, elm əldə eləyin. Sağdan gələrəm, yəni elm ilə gələrəm. Elə eləyər ki, şeytan elmi olan öz problemini görməz. Çevrilərlər olar böyük bir bəla. Elm nə üçün idi əslində? Mahiyyət etibarı ilə elm nə üçün idi? Elm problemləri həll etmək üçün. Mənəvi, maddi fərq eləməz. Elm ümumiyyətlə problemləri həll etmək üçündür. Şeytan eleni yerçi elmi olan adam əslində problem həll eləmən idi. Hansı problemi özü ilə bağlı problemi. Elmi olar amma problemini görməz. Elm bundan ötrürdü ki, insan öz problemini görsün. Yəni elm mənə mənim problemimi göstərmək üçün lazımdır. Özümün nöqsanlarımı, çatışmazlıqlarımı görməyim üçün lazımdır elm mənə özünün nöqsanlarını görməz amma başqasının nöqsanlarını islahı üçün çalışar. Şeytan beləniyir. Elmi olar, amma nöqsanları görməz. Elmlə ibadətlə özümü görməli idi. İnsan özünü görməli idi. Şeytan bunu dəyişər. 20 ilin namaz qılanına Görsən, birdən bir nəfər ki, məsələn, 1 ildir namaz qılmağa başlayıb. O bir dənə bir söz desə ki, məsələn, əziz qardaşım, əziz mömin qardaşım. Məsələn, bu əməli düz eləmirsən, düz eləmirsən, konkret düz eləmirsən. Ona desə, o böyük ehtimalla birinci 10-ın içində baş qaldıran hissə olacaq ki, 20 ildir mən namaz qılmam indi gəlib mənə din öyrədirsən, şəriət öyrədirsən, hökm öyrədirsən. Bir ildir namaza gəlmisən, gəlib məndə şəriət hökmü öyrədirsənsə, bu bu çıxacaq ortaya. Niyə? <laughs> yəni belə bir qanun yoxdur da ki, bir nəfər 20 ildir namaz qılırsa, hansısa şəriət hökmünü səhv eləyə bilməz. Belə bir qanun yoxdur axı. Mümkündür dəstəmazı düzəlməmsən, deyək ki, dəstəmazın bu hissəsində məsələn aziz qardaşım, düz eləmirsən. Deməyəcəyi Allah səndən razı olsun. Axirətimi xarab eləmişdim. Məni böyük bir bəladan qurtaldın. Çox sağ ol. Təşəkkür edirəm. Mən namazlarım hədərə gedirdi. Yəni batil olurdu. Bunu deməyəcəyicə ki, git hələ bir mən 20 ildir bu ibadat edirəm. Hələ bir, mənim qədər elə sonra gəlmir söz deyirsən. <laughs> bir sual verin. Yoxdur ki, ümumiyyətlə bu məntiq hardan çıxıb ortaya alğa. Bu nə sözdür? Bu sübh hansı məntiqdir? Amir al-mu'mininə deyirlər ki, sən cavansan, qoy yaşlılar xəlifə olsun. Əli əleyhissalam da yaşdaşar, deyirlər Əli, sən də yaşdaşanda sən də xəlifə olar. Qoy səndən qabaq birinci bu yaşlılar xəlifə olsunlar. <laughs> İndi sən də yaşlanarsan, sənin də vaxtım çatar. Sanki bir qanun var, onu hardan çıxarddılar bilmirəm də, ki, xəlifə ancaq yaşlı insan ola bilər. Yəni həmin bu insanlardakı Quran bunlara deyir ki, İsa peyğəmbər ana elə beşikdə peyğəmbərliyini elan elib ki, mən Allahın bəndəsiyəm, mənə kitab nazil olub, altaniyal kitab filan. İsa peyğəmbər anadan olan kimi peyğəmbərliyini elan edir. Həmin bu adamlar gəliblər indi Əmirəl-mömininə dinləsəsən cavansan xəlifə ola bilməssən, yəni Beşikdə olan insan peyğəmbər ola bilər, amma cavan adam xəlifə ola bilmir. Gərək yaşdılar olsun, sonra sən də yaşlanarsan, sən də xəlifə. Bu həmin təfəkkürdür. Biz biz də bunun başqa formasını deyirik ki, mən 20 ilin namaz qılanıyam, sən 1 ilin namaz qılansan, sən məə irad tuta bilməzsə, niyə? Niyə? Qoymur üzünü görsün. Elim bir vasitədir, mən şeytanı görüm. Bu da sağ tərəfə son tərəfdən necə gələr? Günahları gözəlləşdirər insana. İnsanın zəif nöqtələrindən gələr. Hansı hissədəki sən qüvvətlisən, möhkəmsən, ordan heç vaxt gəlməz. Hara ki sənin zəifli nöktəndir, şeytan ordan gələr. Məsələn, qorxaqdır. Deyirsən, niyə əmrə-bə məruf eləyirsən ki? Sən lazım deyil Əmirbə Məruf. Sənin vəzifən deyil ümiyyətlə Əmirbə Məruf. Niyə Əmirbə Məruf eləsən başın başın dərdə gələ bilər. Əş şeytanu ya'idukumul faqr və ya'murukum bil fəhşə. Bir şeytan nə edir? Şeytan sizə sizə yoxsulluq vəd edir və sizi günaha çəkir. Dostudur məsələn imkanınız adamdır. Səf elir nə isə. Düyürsün sən vəzifən deyilsin buna əmrbə məruf el eləməy. Niyə? Qorxur ki, əmrbə məruf eləsə bununla yoldaşlığı pozurlar. Yəni bir də məsələn pullu dostu var, onu da itirər. Ona görə ona xatir əmrbə məruf eləmirəm. <laughs> Sözünü deyə bilmir yazıq. Niyəc birdən o xoşuna gəlməz, sonra məndən dostluq eləməz. Bu şeytan burdan gəlir də. Zəif yerlər buradadır. Şeytan deyirsə yoxsulluq vəd edir, səni günaha çəkərmə. E, "Bunu eləsən belə olar, bunu eləsən hələ olar, səni təhnil edir" məsəlləri. Biz Allahın vədlərinə inanmırıq, şeytanın vədlərinə inanırıq. Bizimki lap böyük bəladır. Allah da vəd verir, şeytan da vəd verir. Allah deyə məsələn, "Bunu belə eləsəsən mən vəd verirəm ki, belə olacaq." Şeytan da gəlir ki, "Bunu belə eləsən bax belə olacaq." Bu da vəd verir. Allahın o budur vədini inanmırıq. Şeytan deyən kimi deyir: "A, durdum, bunu belələsən görürəm. Belirlə, qoy, hey, qoy, yo, eləməyim." <laughs> Allaha bəndəlikdən uzaqlaşırıq, vəzifəmizi yerinə yetirməkdən uzaqlaşırıq, vəzifəmizi eşitməkdən qorxuruq. Niyə birdən eşidəri yeyə bilməli? Allahın vədinin, vədindən sanki arxayın deyilik. Biz günah eləyir, qorxmuruq. Qorxmuruq, biz həqiqətən qorxmuruq. Qorxan günah eləməz. Biz qorxmuruq vəd verib ki, cəzası var. Yəni sən bunu elədin, tövbə də eləmədin. Bu ilə divə görə cəza gözləyir səni. Sən rahat elə düşünmə ki, həmişə belə rahat olacaq. Bu Allahın vədidir. Allahın qorxutmağından qorxmırıq. Allah deyir, qorx. Günah eləmə, qorx. Qəbir var, qəbr əzabı var. Qarşısında sənin çətin dayanacaqların var. Bəla gələr sənə, olar, bu olar. Qorxudur da bizi. Çünki qorx eləmə, qorxmuruq. Allah deyir sən qəbirdə sıxıntıya düşəcəksən. Məsələn, dilini qoru. Acı dillə olmaq qəbirdə çox çətin olacaq sənin üçün. Hə də düzdür də. Cəmaatın haqqına girmə, qəlb qurma, qəbirdə çox çətin olacaq sənin üçün. Qorxudur, qorxmur. Gör dilimizlə sancı ki, sancasın. Ona iynələ, bunu iynələ, ona iki başlı söz deyir. Ləzzət alır bəzi adamlar. Məsələn, bir dan söz dedi, o da sındı. Yazıq cavab tapmadı deməyəm. Beh-beh, nə gözəl fəxarət. Allah qorxudur çünki qorxur bu şeylərdən, bu qorxulu şeylərdir. Sənin dilin niyə sancır? O, sən ilan deyirsən. Niyə ilan kimi sancırsan? Qorx da bununla. Allah qorxudur. Qorxmuruq. Yaşayışımı şeytanın qorxutmaları ilə düzəldirəm. Şeytan nədən qorxudursa ondan çəkinirəm. Annes Əl salamü əleyhə Allah rəhmətənsun o insana ki öz günahından qorxur. Nəyin ki şeytanın qorxutmasından. Şeytan qorxutmağı ylğım kimidir. Allah mənə vədə verir cənnəti, mən onu götürmürəm. Getmirəm onu alacağam. Şeytan mənə vədə verir azadlığı, dırnaq arası. Qaçıram onu arxasıcə. Elə bilərim gəb çatacam. Elə bilm şeytanın dediklərini eləsəm azad olacam. Şeytana əsir oluram. Amma Allaha bənd olmaq istəmirəm. İstəyir özünə əsir eləsin azadlıq termini ilə. Şeytan belelirdən. Sən azadsan. Geyiminə özün təyin elə, yeməyini özün təyin elə, qazancını özün təyin. Azadsan axı. İnsan da elə bilərik ki, dördən ha, mən mən niyə məsələn belə geyinməliyəm? Lazımdı. Hicab nə üçün? Nəyə lazımdır biz? Azadlıqım. İnsanı qaçır o azadlığın daxilə. İnsanı əsir eləyir azadlıq termini ilə. Hüquqlar bərabərdir. A ailələrdə vurdu məsələləri bir-birinə O deyir bərabərliyim, bu deyir bu mənim hüququmdur. O deyir bu mənim hüququmdur. Yavaş-yavaş görürsən -yavaş ki, məsəllər, mövzular böyüyür, dava dalaş başlayır, o qəlb qırır, bu ondan küsür, o bundan küsür, ortadakı hörmət pərdələri yırtılır bir-birlərilə. Hər davada bu ona söz deyir, buna söz deyir, o pərdələr də yırtıldı. Hörmətlər getdi. Məhəbbət getdi. Nəyənən elədi bunu? Azad söz, bərabər söz, sən hüququn var. Ay xanım, sən kişinin köləsisədirsən ki, əlbəttə ki. Əlbəttə kişi başa düşməli ki, xanım onun köləsidir. Amma xanım da başa düşməlidir ki, bu bərabərlik deyəndə nəyi qəsdinirsən? Bu hüquqlar deyəndə bu hüquqlar necə bölünməlidir? Yəni bu terminlərlə biz kimi aldadırıq? Biz hansı dəyərlərə zərbə vururuq? Ailə boyu da böyük dəyəri biz terminlərlə məhv edirik. O bu terminlərin bu gün terminoloji müharibə gedir. Terminlərlə bizi bədbəxt edirlər. Terminlərlə ailələr boşu, boşanır, terminlərlə məhəbbətlər yoxa çıxıb. Görsən hər 3-4 dəfə təzə termin öyrənib, həm terminlə danışır. Bu odur, o budur, nə bilim terminlə. Bu terminlərlə başqa fərqinə varmırıq ki, Bu terminlər bizi hara aparır ümumiyyətlə? Biz hara gedirik? Hansı dəyərlər ortadan məhv olur, xəbərimiz yoxdur. Şeytan Allah nə ilə eləyir? Allah deyib bəndə onu azad eləyim. Şeytan deyir, azad ol, əsir eləyim səni. Gör. Biz hədis, ayə ilə özümüzə baxa bilsək, insan çox məsələləri düzəldər. Həyatımıza praktik baxsaq görərik biz hansı vədələrlə yaşayırıq, hansı bəndələrlə. Şeytan laqeydliyin adını qoyub azad etdiq. Tənbəlliyin adını qoyub azad olduq. Allaha üsyanın adını qoyub azad etdik. Əgər azad olmaq istəyirsən, sənə görə şeytandan azad olasın. Allah insanı heç vaxt təsir edəməz. Allah insana bəndədir, azad eləsin deyə. Şeytan insanı azad eləyir, əsir eləsin deyə. Allama Tabatabainun gözün əməliyyat edirdilər, dədə narkoz verməyin, istəmirəm. Yummayaram gözümü. Deyə, elə şey olmaz. Yəni göz bu refleksdir, yəni bir şey əl də vuran kimi göz bağlanır bu refleksli insanda. Yo, sizin işiniz yoxdur, siz narahat olmayın. Gözümün də ehtiyarı yoxdur bağlanmağa. Gözümün ixtiyarı nədir bağlımsan? Mən iradə eləyəcəm o açıq qalsın. Gəl. Gəl indi bunu izah edim. Bu azad olub. Bu insan azaddır, özü əmr eləyir gözünə ki, mən sənə əmr eləyirəm açıq qal. O da qalır. Bu nağıl deyil ki, dastan deyil ki. Həyatdır, təbi processlərdir. Yəni insanlar bunu yaşayıblar. Rəvayət deyil bu. Dastan deyil bu. Amma necə bura gəlib çatıblar? Allaha bəndə olublar. Allahın bəndəsi olduqlarına görə Allah onları azad eləyib. Gözə əmr elir, ixtiyarı da yoxdur gözün. Bu azadlığı bəndəliklə əldə eləyib. Biz əmr eləyə bilmirik, məsəl naməhrəmə baxma. Yum da bu gözü. Bu başqasının namusudur, başqasının qeyrətidir. Sənin o orda nə işin var gözün? Sən gözün orda nə işi var? Biz onu bir naməhrəmə əmr eləyəm. O birisi əməliyyata girir, deyir iynəni də vur, kəsni einsən mən onu açıq saxlayacağam. O gedib ora çatıb. Biz yaşayışımıza praktik baxsaq görərik ki, kimin əsiriyik, kimin bəndəsiyik, onu görərik. Bu da bu tərəf. Bir dən də bir şeyə toxunub yekunlaşdırım. Biz şeytanla necə mübarizə apara bilərik? Günaha müqavimət ruhiyyəsi insanda yaransa, günahla mübarizə eləmək ruhiyyəsi insanda yaransa, bu ruhiyyə şeytanı arxaya atmaqdır. Şeytan düzdür, hiylə gərdi, amma zəifdir. Şeytan güclü deyil. Ono görə zəifdir ki, elə hiyləgərdir. Hiylə ilə gəlir. Yəni gətirdiyi mövzular həqiqət deyil, haqq deyil. Hiylədir, yalandır, köpük imidir. Bir az iradəmiz olsa, bir az mənəvi gücümüz olsa, əlimizi vursaq onu görək ki, partdadır, köpük imiş bu. Şar kimi böyüdü. Məsələn, şar necədir? İçinə hava vururlar, şişir olur bu boyda. Böyə görsən bu boyda. Məsələn, bu boyda daş da təsəvvür eləyin. Bu boyda şar. Quraqdan kimsə bu boydadır. Həcmi. Amma şar necə balaca bir dənə iynəni vursan, görürsən, içi hava imiş, partladı, yoxa çıxdı. Daş necə? Daş, daş həqiqətən iynə də vursan, nə də o heç nə durub bərkdir. Şeytanın bizə gətirib göstərdiyi şar kimidir. Böyüdü. Amma balaca iynə də vursan, görürsən ki, heç nə yox imiş. <laughs> heç nə imiş. Heç nəni böyüdü bu boyda göstərir. Şeytan oğrudur. Görsək sən ayııqsan, qaçacaq. Amma ayıq olmaq lazımdır. Şeytanın məğlubiyyəti bizim günaha müqavimətimizdən asılıdır. İbadətlərə baxın. Allah istir bizdən müqavimət gücü yaratsın. Oruc nədir? Öz istəyə yox deməyi öyrədir. Mübarizə aparmağı öyrədir. İstədiyin şeyi belə istifadə etməməyi öyrədir. Niyə deyir hər nəfəsi ibadətdir? Orucu tutanın hər nəfəsi ibadətdir. Niyə? Çünki istəklərinə qarşı müqavimət göstərir. Həmin insanın, həmin an hər çəkdik nəfəs ibadətdir. Niyə ən fəzilətli ibadətlərdən biri gecə namazıdır? Çünki gecənin elə bir vaxtıdır ki, mübarizə aparmasan dura bilməzsən. Hə bir-iki gün durarsan, amma davamlı 1 il, 2 il davamlı gecə namazına durmaq üçün görək mübarizə aparısan. İstəyə və müqavimət göstərə bilsən duracaqsan. Göstərə bilməsən mümkün deyil. Bunlar onunçundur ki, günah müqabilində şeytanın bizə təqdim elədiyi mövzuların müqabilində müqavimət ruhiyyəti yaransın. Günaha, günaha müqavimət göstərə bilək, mübarizə apara bilək o günahla. Şeytan da birinci təklif eləyir. Görsə müqavimət yoxdur, əmr edir. Niyə deyirlər Bismillah desən şeytan qaçar? Bu simvolik bir şeydir. Yəni sən Bismillah deməklə elan edirsən ki, mən ayığam. Mən fərqindeyəm məvzunun. Şeytan da görsə ki sən ayıqsan, qaçar. Və iki tərəf var ki, o iki tərəfi şeytan demir. Ayədə ki Allahı elan edir ki qarşıdan, arxadan, sağdan, soldan. Dörd tərəf, amma əslində 6 istiqaməti, 6 tərəf var. Bir yuxarı var, bir də aşağıı var. O istiqamətləri deməyib. Səcdə və dua halı. Səcdə təslimiyyətin nişanəsidir dua kömək istəməyin nişanəsidir ki bu iki hal Allah'a məxsusdur. Dua ilə Allahdan kömək istəməklə, səcdə ilə, yəni Allah'a təslim olmaqla, Allahdan kömək istəməyə və Allah'a təslim olmaqla bu 4 dörd istiqamətin 4-ü ilə də mübarizə apara bilərsən. Allah bizə şeytanın hilelərindən Amanda olmağı nəsib eləsin inşallah. İlahi Pərvərdigar, sənə and verirəm izzətibə, əzəmətibə, Ər-Rəhəmanə, Rəhimin li və İmam Zaman Əleyhissəlamın zuhurunu təcil elə, bizdən dua istəyənlərin dualarını qəbul elə, xəstələrimizə şəfa inayat elə. Xüsusən nəzərdə olan xəstələrə şəfa inayat elə. Bizi canlandıran izləyən bacı və qardaşlarımın nə duaları varsa onlardan qəbul elə yadımızdan çıxan dualarımızın varamızda qəbul elə, günahlarımızın üstündən qələmi əf və çək, bağışlamamış bizi bu dünyadan aparma. İlahi İslam'a xidmət edənləri müvəffəq elə, bizlərə də İslam'a xidmət eləmək üçün təvfiqin ayət elə. Vətənimizi, millətimizi yerin göyün bəlasından hifz elə. Bu vətənin keşiyində duran əskər və zabitlərimizi yerin göyün bəlasından hifz elə. Şəhidlərimizi Kərbəla şəhidləri ilə məşhur elə. İlahi Ölən günümüzə qədər bizlərə minnətsiz ruzi nəsib elə. Axır ağibətimizi xeyirli qərar ver, ilahi bizləri Əmirəl-Mümininin vilayətində sabit qədəm elə. İlahi əməli nim bu vilayətə bağlı olanlardan bizləri qərar ver. İlahi Pərverdigara etdiyimiz dualara İmam Zaman ağanı aminçi qərar ver və İmam Zaman alayhis salamın zuhurun bizim zamanımızda qərar ver. Allahumma salli alə محمد و آل محمد و عجل فرجهم